Hindistanın Agra şəhərində ucalan tikilinin Hind mədəniyyətinə heç bir aidiyyatı yoxdur. Bu isə heç də təəccüblü deyil. Çünki Tac Mahal İslamı təcəssüm edir. Qapı üzərindəki yazılar müqəddəs Qurani Kərimdən ayələrdir. Məsələn, Tac Mahalı əhatə edən park kompleksinə aparan qapılarda Quranın 89-cu Əl-Fəcr surəsinin salihlərin ruhuna xitab edən son 4 ayəsi həkk olunub. Yazıda belə deyilir: Ey dincələn ruh! Razı və razı olaraq Rəbbinin huzuruna qayıt. Qullarımla birlikdə daxil olun. Cənnətimə girin. Abidənin dörd tərəfindəki minarələr isə onun möhtəşəm görünüşünü daha da artırır. Döşəmədəki 8 guşəli həndəsi fiqurlar həyatın əbədi olmasına işarədir. Divardakı güllər isə cənnətin gözəlliyini və bolluğunu təcəssüm etdirir. Bütün bu işarələr İslam alimləri tərəfindən qəbul edilmiş mənalardır ki, Tac Mahalda öz əksini tapmaqla onun möhtəşəmliyini biraz da artırır. Maraqlıdır ki, qırmızı kərpicdən tikilməsinə baxmayaraq, üzərinə çəkilmiş cilalanmış ağ mərmər abidənin qeyri-adi ab-havasını biraz da önə çəkir. Belə ki, günəşin ilk şüalarında məscid çəhrayı, günorta dümağ, aylı gecədə isə gümüşü rəngə boyanır.